Mən görə Kəlbəcərin içəri çəkən sakini Əhmədov Əli Şakirovu, mən buradan ölkə başçımıza İlham Əliyev tərəflərindən və Mehriban xanım Əliyevadan və Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev tərəflərindən xahiş edirəm. Mən 4 dənə azyaşlı evladım var, 3 oğlan, 1 qız. Uşaqlarım mənim acımdan ölürlər. Mən heç bir yerdən ümumanlı sosial yardım almıram, pensiya almıram. Şu acından ölür də uşaqlarım, evim də uçur başıma, Göyçənənin üzrə hakimiyyətinə gedirəm, qovuluram, dəfələrlə qovuluram. 1480 dənə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə məktub yazmışam. Hardasa bir 500 manata yaxın bu məktublara pul vermişəm. Cənab Prezident, xahiş edirəm, bizə kömək edin. Bu baxmırlar, burada icra hakimiyyətində baxılmır. Deyirlər, get uşaqlarını götür, deyirlər. Bax, mən bu məktubları deyirəm, bu nəyə lazımdır, bu mənim uşaqlarımın ölürsün. Yaxşı ki, bu kasıb küsbün balaları var, elə gedib səngərdə də şəhid olan, döyüşən də kasıb küsbün balalardır. Belə bizə deyirlər ki, kasıblar neyinirlər, deyir, o qədər 4 uşaqları, deyir, 4 uşaq, 3 uşaq lazım idi. Bəli, elə bizim kimi kasıbların uşaqlardır, gedib o hərbi hissədə döyüşüb şəhid olan qardaşlarımız, Allah rəhmət eləsinlər. Mən xahiş edirəm buradan, ölkə başçımıza müraciət edirəm, bu, bizə bir köməkli edin, bu 4 dənə uşaqdır, mənə deyirlər icra hakimiyyətindən ki, get dilən. Belə geçsə diləyəcəm, mən bax buradan xahiş edirəm, bu məktublar nəyə yarayır, mən burada heç bir köməklik görünməyəndən sonra. Deyinirəm, gələcəyə 3 dənə əsgər böldürəm, bir ana böldürəm, belə olmaz axı cənab prezident. Baxılmır, Göyçərayında baxılmır, sizin qanunlarınızı icra edən məmur yoxdur, Göyçərayın icra hakimiyyətində heç bir köməklik görsədilmir. Bir il olar mənim evimin üstü uçmuşdur, icra hakimiyyəti 1000 manata yaxın demirəm, kömək edib, Allah kömək olsun. Yazıblar 5000, 4000 kömək, hala 4000 köməkliklər, nəyə köməkliklər olar? Heç bir köməklik görmüyor. Bir dənə usta verirlər, indi hara müraciət edirəm, deyir, o ailəyə kömək eləmişik. Məşğulluq üç baş yararsız heyvan verib atama, heç nəyə yaramır, ağzında dişi də yoxdur. Nə edirəm o heyvanları, gəlsinlər, aparsınlar, dolana bilmirik. Cənab prezident, xahiş edirəm, bizim kimi vətəndaşları biz nəzarətə götürəsiniz, biz köməklik görsələrsiniz. Elə deyirlər ki, o dəqiqə yazırlar ki, 4 uşağı neyinirdir, kasıb ailəsiz. Elə bizim kimilərin balaları da gedib vətəndə vuruşan, qoruyan, vətəni qoruyan uşaqlar, o qazı qardaşlarımız. Cənab prezident, xahiş edirəm, kömək edin. Sahil Babayev edir, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi, sosial yardımı elə ailələrə verirlər ki, kasıblara aid deyil sosial yardım, sosial yardım imkanlılara aiddir. 260 manat maaşı işləyirəm. Onu da 180 manat kredit ödəyəcəm, dilənirəm. Xahiş edirəm, bizə kömək edəsiniz, cənab prezident. Sağ olun, Allah köməyiniz olsun.